Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov növbəti səyyar qəbul görüşünü 4-cü mikrorayon ərazisində keçirib. Görüşdə Azərbaycan Respublikası Prezident Administrasiyasının məsul işçisi Vəfadar Bağırov, Sumqayıt şəhər icra hakimiyyəti başçısı aparatının məsul işçiləri, şəhər sakinləri iştirak ediblər. Qəbulda Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov sakinləri salamlayaraq bildirib ki, Azərbaycan sosial-iqtisadi baxımdan qüdrətlənməsi ilə dünya birliyində layiqli yer tutur və həyata keçirilən dövlət proqramlarının real nəticəsi olaraq bu gün Azərbaycanda iqtisadiyyatın bütün istiqamətləri sürətlə inkişaf edir, dünya standartlarına uyğun müasir iqtisadi infrastruktur formalaşır. Ölkənin makroiqtisadi göstəricilərində şəhərimizin xüsusi çəkisi yüksəlib, sahibkarlığın inkişafının daha da sürətləndirilməsi, istehsal və emal müəssisələrinin fəaliyyətinin bərpası və genişləndirilməsi, iqtisadi və sosial mədəni infrastrukturun, obyektlərin yenidən qurulması istiqamətində uğurlu nəticələr qazanılıb. Şəhər rəhbəri qeyd edib ki, bir neçə il öncə şəhər sakinlərini narahat edən problemlərin böyük əksəriyyəti öz həllini tapıb. Mövcud problemlərin həlli istiqamətində əməlli addımlar atılır. Vurğulanıb ki, Sumqayıt şəhərində davamlı olaraq vətəndaşlarla görüşlər keçirilir, onların müxtəlif məsələlərlə bağlı müraciətlərinin, ərizə və şikayətlərinin həll olunması üçün tədbirlər görülür. Diqqətə çatdırılıb ki, Heydər Əliyev mərkəzinin yeni əzəmətli binası, Dövlət Dram Teatrı binasının, Kimyasılar Sarayının yenidən qurulması və qarşısındakı meydanın əsaslı təmiri gözəlliyin təzələnməsi baxımından önəmlidir. Son 3 ildə Bayraq Muzeyi, Şahmat və Uşaq İncəsənət Məktəbləri, Yeni Azərbaycan Partiyasının Sumqayıt Şəhər Təşkilatının yeni binası gözəllik ünvanları sırasına qatılıb. Bugün İspaniyada, Fransada keçirilən beynəlxalq sərgilərdə mükafatlara layiq görülən Park Bulvar kompleksimizin olması doğrudan da bir möcüzədir. Bulvar ərazisində Muğam mərkəzinin tikintisinə başlanılıb. Yeni yaşıllıqların salınması və digər layihələr şəhərimizin daha da abadlaşmasına gətirib çıxarır. Şəhər rəhbəri çıxışında qeyd edib ki, son 3 il ərzində Sumqayıtda 2,8 milyon kvadratmetr əraziyə asfalt örtüyü döşənib. Şəhər icra hakimiyyəti tərəfindən hazırlanan xüsusi proqrama əsasən prospekt və küçələr, eləcə də mikrorayon və məhəllə daxili yollar mərhələli şəkildə təmir olunur. Şəhər ərazisində uzunluğu 7 kilometr olan 4 yeni yol tikilib. Bu ildə yol infrastrukturunun inkişafı ilə bağlı tədbirlər planı hazırlanıb. 3 ildə dam örtükləri əsaslı təmir olunan yaşayış binalarının ümumi sayı 750-dən çoxdur. Görüşdə iştirak edən şəhər sakinləri Sumqayıt şəhərində son dövrlər görülən işlərdən razılıqlarını ifadə ediblər və onları narahat edən problemləri səsləndiriblər. Sakinlər şəhərdə yeni kinoteatrın, kitab evinin, Muğam mərkəzinin tikilməsi, 40-50-ci illərdə vurulmuş asbest şifer dam örtüklərinin yenisi ilə əvəzlənməsi, Mehdi Hüseynzadə stadionun təmiri ilə bağlı təkliflər səsləndiriblər. Sakinlərin qaldırdıqları məsələlər dinlənilib, vətəndaşların müraciətlərində qaldırılan məsələlərin bir qismi yerindəcə həll olunub, araşdırmasına ehtiyac olan bir sıra məsələlərin isə qanunvericiliyə uyğun operativ həlli üçün müvafiq struktur rəhbərlərinə tapşırıqlar verilib. Sakinlər onların müraciətlərinə xüsusi diqqətlə yanaşıldığına görə Prezident İlham Əliyevə öz minnətdarlıqlarını bildiriblər. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.